Allahu Ekber, Allahu Ekber. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bu günler qeyd etdiyim kimi Azərbaycanın müasir tarixində ən faciəli günlərdən biridir. Heç bir şişirtməyə yol vermədən bunu deyə bilərik ki, bizim xalqımız bütövlükdə bugün bu hadisəyə görə çox üzgün haldadır. İyul ayının 4-də Füzuli rayonunun Alxanlı kəndinə düşmənin həmləsi nəticəsində biz dinc sakinlərimizi itirmişik. Bir anamızı itirmişik, bir də körpə balamızı itirmişik Zəhra adında. 2 yaşlı qız uşağını itirmişik ki, onun şəkilləri bugün bütün xəbər saytlarında yayılır və mən Allaha şahid gətirirəm ki, neçə gündür ona baxıb özümə gələ bilmirəm. İnsan hisslərini, hallarını sözü ilə ifadə eləməyə acizdir. Biz, bəzi gənclər var bu məclisdə ki, Qarabağ savaşını görməyiblər. Və biz Xocalıdan danışanda onlar üçün keçmiş idi, tarix idi ki, düşmən bir gecənin içində qadına, uşağa baxmadan insanları qətlə yetirdi. O şəkillərə baxırdıqsa, indi artıq gənclər də bunun şahididir, düşmənin amansızlığının və qəddarlığının şahididir. Və gözümüzlə görürük ki, necə heç bir günahı olmayan o körpəni qətlə yetirdilər və onun dərdi artıq onun ailəsinin dərdi deyil, o bütün xalqın dərdinə, qəminə çevrildi. Və bütün bunlar təəssüf ki, dünya birliyinin gözü önündə baş verir və heç birindən də etiraz səsi eşitmirik. Biz 25 ildir bizim torpaqlarımız işğal altındadır. 25 ildir bu təcavüz davam edir. Və beynəlxalq təşkilatlar da ATƏT-in Minsk qrupu bu münaqişənin həllində vasitəçilik missiyasını öz üzərinə götürüb. Buna baxmayaraq, hələ də bu təcavüzə tam hüquqi qiymət verilmir və Azərbaycanın ərazi bütövlüyü sözün həqiqi mənasında dəstəklənmir. Yenə də bu hadisədən sonra o vasitəçilər hər iki tərəfi sülhə və sakitliyə dəvət edir və bir tərəfli olaraq düşməni o nahaq qan tökdüyünə görə məhkum etmir, onun hərəkətinə hüquqi qiymət vermir. Və bu çox üzücü bir haldır ki, Azərbaycanın həqiqətlərini etiraf etmək istəmirlər. Azərbaycan da dəfələrlə bəyan edib ki, bu işğalla barışmayacaq. Bu Azərbaycanın qətiyyətli mövqeyidir, həm xalqının, həm dövlətinin mövqeyidir. Azərbaycan torpağının bir qarışını belə düşmənə güzəşt etməyəcək, bu bir mənalıdır. Azərbaycanın hüququdur, bu hüquq həm Allah tərəfindən bizə verilib, həm beynəlxalq qanunvericiliyi bizə buna imkan verir ki, biz öz torpaqlarımızı istənilən yolla azad edə bilərik. Allahın verdiyi hüquq bu anlamdadır ki, Quran bizə buyurur ki, sizinlə vuruşanlarla vuruşun. Bizim dinimiz heç kəsə təcavüz eləməyə icazə vermir. Amma sizə qarşı vuruşanlarla vuruşun, təcavüzə döyüşlə cavab verin. Bu hüququ Allah bizə verir. Müsəlman xalqlara icazə verilmir. Hətta bir, belə deyək, nəinki insanlara, digər canlılara təcavüz etməyə dinimiz bizə qadağan edir. Ağaclara, heyvanlara təcavüz etməyə qadağan edir. Amma bizim dinimiz deyir ki, təcavüz müqabilində də sakit oturmayacaqsan. Öz torpaqları azad eləmək sənin Allah tərəfindən sənə verilən hüquqdur və beynəlxalq qanunvericiliyi də bu hüququ bizə verir. Çünki ölkələrin ərazi bütövlüyü var. Ərazi bütövlüyü var, bu prinsip beynəlxalq qanunvericiliyi də təsdiq edilmiş, təsbit edilmiş bir prinsipdir. Ona görə də Azərbaycan istənilən zaman öz torpaqlarını azad eləmək uğrunda addımlar ata bilər və bu Azərbaycanın hüququdur. Sadəcə olaraq bilirsiniz, hər bir məsələnin sülh yolu ilə həll edilməsinə çalışmaq lazımdır, vacibdir. Amma bəzən elə bir həddə çatır ki, seçim imkanı qalmır. Və Zəhranın da o körpə məsum balanın da qətlə yetirilməsi bu səbir kasasını daşdıran
hadisələrdən biridir. Yəni bu artıq düşmənin azğınlığının göstəricisidir. Bu Azərbaycan xalqının haqq davası aparmasının sənədidir. Çünki bilirsiniz, şəhidlərin bir xalqın tarixində öz rolu var, öz missiyası var. Amma körpə, günahsız uşaqların özünün də xalqın boynunda başqa cür bir haqqı olur. Çünki o körpə uşaqlar, heç bir günahsız qətlə yetirilən uşaqlar düşmənin iç yüzünü açıb ortaya qoyur. Kimliyini açıb ortaya qoyur və davanın haqq davası olduğunu bəyan edir, göstərir. Yəni doğrudan da mən belə düşünürəm ki, o körpə uşaqları ki, hələ yetkinlik yaşına çatmayıblar, onları da Allah nəyəsə görə seçir. Nəyəsə görə seçir ki, onun bütün şəkilləri, bütün o internetdə yayılan şəkillər bütün dünyanın insanlarına, bütün bəşəriyyətə, vicdanı oyaq olan insanlara bir mesajdır ki, bu xalq tarixi boyunca təcavüzə məruz qalıb. Bu xalq heç kimi soyqırıma məruz qoymayıb, xalqı soyqırım eləməyə cəhd ediblər. Xocalda bunun şahidi olmuşuq, yaxın və keçmiş tariximizdə bunun şahidi olmuşuq və son hadisə də bunun göstəricisidir ki, düşmən nə qədər də çalışsa öz haqqında bir məzlum obrazı yaratsın, günahsız əslində güya ki, təcavüzün, soyqırımın qurbanı kimi özünü təqdim etsin, amma düşmənin yırtıcı mahiyyətini bu hadisə üzə çıxartdı. Bugün bütün məscidlərdə ölkə boyu Zəhranın şəhid olması hadisəsi yad edilir. Bugün düşmənin dinc əhaliyə hücumunu bütün inanclı insanlar pisləyir, bütün Azərbaycan vətəndaşları gəncindən, yaşından asılı olmayaraq gənci, qocası, ahılı, bütün xalqımız bunu pisləyir və bütün dünya ictimaiyyətini də bu hadisələrə biganə qalmamağa çağırırıq, dəvət edirik ki, bu hadisələrə biganə qalmasınlar. Çünki dünyanın bir yerində bu cinayət baş verirsə və bu susqunluqla qarşılanırsa, rəvac verilir ki, bütün dünyada belə cinayətlər baş versin. Və biz elə bir dünyada yaşamaq istəyirik ki, orada körpələr öldürülməsin, orada günahsız insanlar qətlə yetirilməsin və biz belə bir dünya yaratmalıyıq. Azərbaycan xalqının da amalı məqsədi budur, bunun üçün çalışır və biz bir daha deyirəm, heç zaman tariximizi vərəqləyərkən biz heç kəsə təcavüz etməmişik, bizim torpaqlarımıza təcavüz olunub və biz bu haqqı gec-tez bərpa edəcəyik. Quranda bir ayə var, bununla sözümü bitirmək istəyirəm. Bi-əyyi zənbin qutilət, hansı günahına görə öldürüldü? Allah sorğu-sual edəcək. Hansı günahına görə öldürüldü körpə uşaq? O ki, kiminləsə döyüşmür, o əskər geyimində deyil. O dinc insandır, xoşbəxt yaşamaq istəyən bir insandır. Onun xoşbəxt gələcəyi ola bilərdi, amma hansı günahına görə öldürüldü? Allah bunu düşmənlərdən soruşacaq, o cinayətkarlardan soruşacaq. Amma mən tam əminəm ki, qiyamət məhkəməsindən öncə dünyada ikən bizim düşmənlərimiz inşallah ki, bizə hesab verəcəklər bu cinayətlərinə görə. Bizim gənclərimizin, ordumuzun əhval-ruhiyyəsi, qüdrətimiz bunu deməyə əsas verir ki, bizim gənclərimiz bu torpağın bir qarışını belə düşmənə güzəştə getməyəcəklər və düşmən bu dünyadaykən beynəlxalq tribunalda xalqımıza hesab verəcək. İnşallah o günün gəlməsini Allahdan istəyirik. Allah nəsib eləsin ki, körpələrimizin, balalarımızın, günahsız insanlarımızın qanı yerdə qalmasın. Allah bu qanın qisasını almağı bizim xalqımıza nəsib eləsin inşallah. Bugün də məsciddə qan vermə aksiyası keçiriləcək. Elə kiçik Zəhranın, Zəhra balamızın xatirəsinə həsr olunaraq bu qan vermə aksiyası məsciddə indi namazdan sonra keçiriləcək. Mən özüm də iştirak edəcəm. Sizdən də xahiş edirəm ki, bu qan vermə aksiyasında mümkün qədər iştirak edəsiniz və bu da bizim bu təcavüzə qarşı göstərdiyimiz bir reaksiya olar ki, biz talasimiyadan əziyyət çəkən körpə uşaqlara qan verməklə Allah yanında da böyük savab qazanmış olarıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bizim torpaqlarımızı azad eləməkdə bizə yardımcı olsun inşallah.